Salamlar dostlar, Texnogoy TV-də xoş gördük və yenidən sizinlə birlikdəyik. Təbii ki, bugün və bir neçə ay bundan əvvəl sizə xəbərdarlıq etmişdik. Yəni, bugün Samsung Galaxy S10 ailəsi tanıdılacaq. Hər kəsə salamladı və Unpacked-ə xoş gəlmişsiniz, yəni təqdimata xoş gəlmişsiniz. Və deyir, görürsünüz siz Galaxy smartfonunun bükülə bilən smartfonunu. Samsung deyir, Galaxy smartfonu deyir, yeni premium smartfondur və öz sinifində, yəni öz kateqoriyasında ilk cihazlardan biridir. Ekranı Infinity Flex Display-dir, yəni bükülə bilən ekrandır və 7.3 AMOLED ekrandır. Təbii ki, biz bunu gözləmirdik dostlar, yəni təqdim olunsun, S10-u gözləyirdik, daha doğrusu ilk girişi S10-la etsinlər. Yəni, dizaynerlər və mühəndislər bu cihazın bükülə bilməsi üçün üzərində çox çalışdılar və ...100% cihaz bükülə bilir və daxilində olan dişli mexanizm sayəsində cihaz ortadan ikiyə bölünə bilir, yəni bükülə bilir. Bükülmə dizaynində çox diqqətli olmaq lazım idi və cihazların rənglərini açıqlayır. Göy rəng və gördüyünüz kimi ekrandan da qara rəng, sarı rəng və təbii ki, ağ rənglə, yəni alüminium rəng, bu cür bir rəng mövcuddur və telefonun rənginə görə ekranındakı şəkillərin rəngi fərqli ola bilər, yəni Note 9-da olduğu kimi. Bu ekranlı display hər situasiya üçün mükəmməldir və siz əgər telefonu bu cür istifadə etmək istəyirsinizsə, yəni tək ekrandan istifadə etmək istəyirsinizsə, sadəcə zəng eləyə bilərsiniz dostlarınıza və s. Və Galaxy bükülə bilən smartfonu sizə güclü bir multimedia deneyimi verir. Və ikili stereo speaker sayəsində siz bu cihazı tam, yəni səsləri yaxşı eşidirsiniz. İki proqramın multitasking, yəni iki proqramın eyni anda, daha doğrusu hətta üç proqramın eyni anda istifadə olunması. Yəni siz həm YouTube-da baxa bilərsiniz, Facebook-dan, Google-da eyni anda istifadə edə bilərsiniz, yəni məsəl üçün. Biz birlikdə işlədik ki, cihazın ikili ekranı, yəni iki ədəd ekranı düzəldə bilək, həm tək, həm ikili olması üçün. Yəni cihaz dəyişikliyi, yəni etdikdə, açılıb bağlandıqda heç bir problem yaşamır, yəni görüntüdə itmə baş vermir. Və cihazları həm böyük ekranla bir yerdə, həm tablet kimi, yəni planşet kimi, həm də telefon kimi istifadə edə bilirsiniz.
siz 3 ədəd proqramı, hansı ki onlar çox vacibdir, onlardan istifadə edə bilirsiniz üçün bir anda. Yəni bu cihazla, yəni Galaxy istifadəçiləri ilə YouTube Premium-a yəni erişə bilərsiniz, yəni daxil ola bilərsiniz bu cihazla. Təbii ki, bu Amerika üçün keçərlidir, Azərbaycanda YouTube Premium istifadə olunmur. Və bu cihazda oyun keyfiyyəti, oyun oynamaq daha çox maraqlıdır. 7 nanometr prosesordan istifadə olunub bu cihazda. 7 nanometr, aha. Yəni Samsung-un ilk prosesordur ki, 7 nanometrli idi. E, 256 GB-lıq yaddaşa sahib olacaq və ilk dəfədir ki, bu bükülə bilən smartfonda istifadə olunur. Və çox responsivdir, yəni çox istifadəçilər üçün, yəni daha tez cavab verir telefonu istifadə etdikdə. Bizim mühəndislərimiz xüsusən bu cihaz üçün 2 ədəd batareya istehsal etdi, yəni 2 ədəd batareya bir cihazda və 4800 mAh-a bunu çatdıra bildik. Hətta cihaz bağlandıqda belə bu cihaz batareyalarda problem yaratmır. Sizin cibinizdə həm telefon, həm tablet, həm də kamera olur bu möhtəşəm cihazla. Və bu xüsusi sistemdə 6 ədəd kamera var. 3 ədəd qabaqda, 3 ədəd arxada. Kamera bütün açılarda, yəni çəkə bilir, yəni bütün bucaq altında çəkə bilir. Böyük, geniş, orta, iti bucaq altında, yəni çəkə bilir. İndi baxaq. Hazırda onlar da canlıdadır və danışırlar. Təşəkkür. Aha, bu bükülə bilən smartfondur. Aha, barmaq izini də sağ tərəfə, yəni yerləşdiriblər skaneri bu cür istifadə üçün. Aha, mesajlara baxa bilir və e-maillərini kontrol edə bilir və ya Spotify-dan musiqiyə qulaq asa bilir, playlistinə qulaq asa bilir. Yəni, normal bir telefon istifadəsini yaşadır. Deyir, məni Google Maps-də navigate, yəni lokasiyanı təqdim et, yəni və harada olduğunu. Deyir, bu fikir çox cool bir fikirdir və böyük ekranda izləmək istəyiriksə biz öz, məsəl üçün, xəritədə harada olmuşuq və haranı təqib edirik, cihazı ikiyə açaraq, yəni fold eləyərək ekranı böyüdə bilirik. Və bütün küçə adları, restoran adları detalları ilə ekranda tam olaraq yerləşir və siz bunu rahat görə bilirsiniz. Aha, Netflix-dən. Aha, ekranın nə dərəcədə böyük olduğunu bizə göstərdi və ekranın rəng keyfiyyətlərindən də bəhs etdi. Deyir, 3 proqramı bir anda istifadə edə bilərsiniz və ya eyni anda YouTube-da videoya baxa-baxa WhatsApp-da dostlarınızla yazışa bilərsiniz. Yəni bu kənardakı bir növ
Not və S seriyalarında olan Edge Display-ə bənziyir. Gördüyünüz kimi 3 proqramı eyni anda istifadə edə bilirsiniz. Dünyada ilk cihazdır ki. Deyir, sol tərəfdə YouTube videolarınıza baxa bilirsiniz, yuxarıda sağ tərəfdə WhatsApp-da yazışa bilirsiniz, aşağıda isə Google-da axtarış eləyə bilirsiniz və ya yerini dəyişə bilərsiniz, Google-u böyülə bilərsiniz, WhatsApp-ı sağa çəkə bilərsiniz. Bu da təbii ki, əməliyyat sisteminin üstünlüklərindən rəyli gələn bir şeydir. Yetərincə, yəni ekrana 3 proqram yerləşə bilir. Galaxy Fold-dan bu bir sehirdir və bükülə bilən smartfon həm 4G texnologiyası ilə, həm də 5G texnologiyası ilə gəlir və $1980-dan başlayır, dostlar. İnanmıram ki, buna Azərbaycandan $1890 pul verən birisi olsun. Hər halda mən də olsam vermərəm, yəni o qədər də ehtiyac yoxdur. Deyəsən, artıq qulaqçıqlarını tanıdırlar. Qulaqçıqlardan da danışdı, bəhs etdi və biz innovasiyalar təqdim edirik, yəni bükülə bilən smartfonlarla və deyir, bu gün biz yeni bir cihaz təqdim etdik, yəni bu sistemdə, yəni foldable cihazlardan birinin ilk dəfədir. Və hər halda indi isə S10 tanıdılar, S10 ailəsi tanıdılar. Mənə bu çox maraqlıdır. Görəsən, fərqli bir şey olacaqmı? Və budur Galaxy S seriyasının treyleri. Treylerları göstərir. Galaxy S3, S4, 1-1. Əgər dostlar, onu da qeyd edim, video keyfiyyətində problem varsa üzr istəyirik, çünki internetdən bizdə hal-hazırda yayın etdiyim internetdə problem ola bilər. Və DJ Ko, Samsung-un prezidenti səhnəyə dəvət edilir. Deyir, hər kəsə təşəkkür edirəm və Londondan qoşulduqlarına görə də bizim canlı yayınımıza, hətta San Francisco-dan da qoşulublar və bu canlı yayın New York-da keçirilir. Bu möhtəşəm bir andır. Deyir,
deyir cihaz Galaxy bükülə bilən smartfonu kimi olar, bu cür də bir şey qeyd etdi. Amma dostlar, onu deyim ki, bu cihazın mən sevmədiyim bir hissələrindən biri odur ki, yəni ekran çox da həm qoruyucu problemi yaşanacaq, həm də bükülmədə problemlər yaşana bilər, onu düşünürəm. Biz bu yeni texnologiyanı yeni materiallardan yaratdıq və yeni təkmilləşdirdik. Deyir Samsunga bu fikirdə kim kömək elədisə, bunu mümkün etməkdə kim kömək elədisə ona təşəkkür edirik. Galaxy bükülə bilən smartfon öz kateqoriyasında yeni cihazlardan biridir. Smartfonlar deyir çox önəmli texnologiyadır öz marketlərində uyğun olaraq, öz yəni kateqoriyalarına uyğun olaraq. Deyir bugünkü cihazların bəzilərinin qiymətləri yüksək olur, lakin cihaz keyfiyyəti və s. bəzi daha doğrusu gücü, yəni belə deyək, prosesor gücü və s. bunlar zəif olur. Lakin Galaxy seriyası bu cür deyil və Fold seriyası da bu kateqoriyaya daxildir. On il öncə biz ilk Galaxy S-i tanıtdıq və smartfon bazarına S seriyası ilə giriş etdik. Və 2 milyard Galaxy smartfonu bu vaxta qədər satmışıq. 2 milyard, milyon, milyard yoxsa milyon da onu dəqiq bilmədim. Ola bilər. Və biz yeni cihaz kateqoriyaları yaratdıq və onlara yeni servislərlə dəstək verdik. Həmçinin Galaxy Note yaratdıq və Edge ekranlarla, öz qələmi ilə bunu biznes üçün yaratdıq, yəni biznesdə istifadə edən şəxslər üçün. İnsanlar Galaxy cihazlarından tam güclə, yəni istifadə etdiklərinə görə həzz alırlar və milyardlarla insan Galaxy smartfonlarını istifadə edərək bir-birlərinə qoşulurlar, yəni əlaqə yaradırlar telefonlar arasında. İnsanlar bunu daha çox əyləncə üçün alırlar, bəzi insanlar istifadə üçün, daha çox ayrı şeylər üçün istifadə üçün alırlar. İlk Galaxy S-i deyir, introduce, yəni tanıtmaq, səhv etmirəmsə etmək istəyir, yəni o haqda məlumatlar verir.
never become more complex than you. At Samsung, we believe there is a better way. Samsung yaxşı bir yol seçdi, yəni cihazlar arasında, bu sektor arasında. Experience deneyim və hələ də bu davam edir, yəni bu seçimlər. Biz 5G-ni təqdim etdik. Artificial intelligence, süni zəkanı telefonlarımıza daxil etdik və bu platformada bu smartfonları yaratdıq və brendə çevrildik. Yalnız bir seçim var. Bir fikir var, bu da cihazlarımızı daha da təkmilləşdirməkdir. Bizim cihazlarımız yeni deneyimləri yəni dünya üçün təqdim edir. Biz cihazlarımızı daha çox canlı etmək üçün, yəni keyfiyyətini daha da təkmilləşdirmək üçün mühəndislərimizi, mühəndislərimizlə işlədik və limitlərin ötəsində, yəni daha da irəlisinə keçməyi bacardıq. Aha, artıq S10 tanıdılır, dostlar. Və biz bugün cihazlarımızdan biri, hansı ki daha böyüdü, həmçinin daha doğrusu, hansı ki ekranı daha gözəldi və daha böyüdü, onu tanıdacağıq. Həmçinin bu cihazda sizin, yəni bu mən Samsung cihazlarında sizin qorumanız, sizin şəxsi şəkilləriniz, medianız daha da qoruma altındadır. Və biz bu cihazlarla yeni telefon erasını başlatmış olduq. Gələcəyi sizlərə təqdim etmiş olduq. İndi isə sıra məncə S10-dadır. Mən bu da trailerdir. Dostlar, bəzən cızırtılar gələ bilər, yəni buna göz üstəyir, çünki mikrofonlarda bəzən problemlər olur, canlı yayınla əlaqəlidir bu da. Və Galaxy S10-un təqdimatıdır. Deyir, zəhmət olmasa salam deyin Galaxy S10-a. S10 Plus, hətta S10 Plus-a deyir salam deyin və
Doğrudan da sızdırılmış videolarçılarla indi heç bir məncə görünüşdə hal-hazırda bir dəyişiklik hiss etmədim. Məncə yoxdur. Deyir, icazə verin mənə daha çox danışım bu gözəl cihaz haqqında. Aha, Susan De Silva. Burada olmaq deyir möhtəşəmdir. Deyir Galaxy Fold sonrakı yeni kateqoriyasına da kateqoriyasındadır. Biz heç vaxt cihazlarımızı daha yaxşı etməyi yəni dayanmırıq, yəni stop etmirik və hər zaman yeni yollar axtarıq cihazlarımızı təkmilləşdirmək üçün. Bu 10 il ərzində sizlər bizə kömək etdiyi cihazlarımızı daha da təkmilləşdirmək üçün, daha da istifadəyə yararlı etmək üçün. Və bu son ili, bu S10-a qədərki olan ili daha da cihazlarımızı yaxşılaşdırdıq və sizə möhtəşəm Galaxy S10 təqdim edirik. Samsung S10 bizim sonrakı generation, yəni sonrakı nəsil bir smartfonumuzdur. Telefonun dizaynı digərlərinə nisbətən daha yaxşıdır. Ekranın kamerası ekrana mükəmməl şəkildə inteqrə olunub, yəni ekranın daxilindədir. Və bu kənarda olan piksellərə heç bir zərər vermir, yəni ekran içində olması kameranın. Və dünyada ilk dəfə biz bu texnologiyadan istifadə edərək piksellərin üzərinə kameranı yerləşdirə bildik. Və hətta millimetr işləmələrlə bunu etmək məcburiyyətində qaldıq ki, heç bir problem baş verməsin. Və Infinity O ekranını Galaxy S10 və S10 Plus sizə təqdim edirik. Və dünyanın ilk dinamik AMOLED ekranıdır. Rəng səviyyəsində 100% rəng səviyyəsi təqdim edir bu cihaz sizə. Dünyada ən yəni bütün telefonların içində ilk, yəni ən yaxşı ekran Samsung ekranda hazır ki S10-da olan. Və dostlar, təbii ki bilirik, bu dünyada ən yaxşı ekran istehsalçısı da Samsung-dur və digər markalara belə ekranları o satır, istər Apple olsun, istər Xiaomi olsun və s. fərqi yoxdur. Aha, deyir, Galaxy S10 dinamik ton xəritələməsini ən incə detallarına qədər mükəmməl edir. Göy işığı azaldıb ki, hansı ki bu da insanın gözünə zərər olan işıqdır və buna baxmayaraq ekran canlı görsənir. Unparalleled viewing comfort. Dynamic AMOLED marks a new era in display technology.
Dinamik AMOLED ekranının yeni erası başlayır display texnologiyasında, ekran texnologiyasında. Dünyanın ilk ultrasonik barmaq izi skaneri bu cihaza yerləşdirildi və yəni dostlar ekran içindən olan barmaq izi oxuducu skaneri. Siz artıq barmağınızı ekrana toxunduraraq koddan aça biləcəksiniz cihazınızı. Sizin barmağınızın şəklini çəkdikdən sonra analiz edir hər incə detalına qədər və yaddaşında saxlayır. Deyir, Android istifadəçiləri barmaqlarının barmaqları ilə digər cihazlarını açmasında barmaq izində, yəni səhvlər baş verə bilər, lakin ultrasonik skanerdə heç bir səhv baş vermir, hətta daha da tez açır koddan cihazı. Və sizin barmaq izinizi kopyalayaraq sizin telefonunun sizin datasına icazə verməsinə, yəni icazə verir daxil olmasına. Həmçinin telefondan əlavə olaraq heç bir əlavə proqramın, yəni sizin icazə vermədiyiniz heç bir şeyə daxil ola bilmir. Hətta cihaz belə, sistem proqramları belə, sistemin özü belə. Siz 2 ədəd seçim eləyə bilərsiniz. Seramik ağ və seramik qara rəngini seçə bilərsiniz bu cihazın. Məncə ağ daha qəşəkdir. Bu 10 ildə telefon fotosu ilə, yəni məşğul olanlar çox oldu və Galaxy S10-un kamerası bu vaxta qədər görülmüş ən yaxşı kameralardan biridir. Biz milyonlarla insana ciblərində bu möhtəşəm kameraya erişmə şansını veririk. Sonrakı nəsil kamera və hətta qrup fotolarında belə, yəni 3 ədəd kamera olduğu üçün geniş açı kamera ilə, geniş bucaq kamera ilə hər tərəfi daha yaxşı çəkə bilərsiniz. Sonrakı nəsil, yəni daha doğrusu yeni nəsil üçlü kamera sistemi əlavə etdiyi bu cihaza və ilk olaraq wide angle kamera kamera daha da ətrafı daha yaxşı göstərməsi üçün də həmçinin 1.5 diafragma ilə 2.4 diafragma arasında dəyişə bilir. Həmçinin yaxınlaşdırma rolunda oynayır və yaxınlaşdırmada heç bir problem baş vermir. Görüntü keyfiyyəti itmir. Və bu Galaxy S10 Plus-dan çəkilən şəkildir. Ultra wide, yəni geniş açı kamerası ilə çəkilib, yəni ətrafı 180 dərəcə bucaq altında çəkə bilir və heç bir keyfiyyət itkisi olmadan. Daha doğrusu 123 dərəcə. Mobil fotoqrafiyada ultra wide kamera çox gözəldir, hətta 16 megapiksel. Və yeni bir kamera panorama çəkilişində gördüyünüz kimi çox qəşəkdir bu şəkildə. 123 dərəcə bucaq altında çəkilmiş şəkillərdən biridir. Hətta o ultra wide panorama ilə isə hətta yuxarıları belə çəkmək mümkündür. Yəni daha çox böyüklükdə çəkmək mümkündür. Normal panorama ilə ultrawide panoramanın qarşılaşdırmasını etdi az öncə.
sizə daha yaxşı perspektiv verir canlı Foxstar'da ultra wide kamera və hətta arxa fonu belə dəyişə bilir öndəki obyektə nəzərən. Yəni deyir, sizin bütün fotoqraf studiyanız öz cibinizdə olacaq bu cihazla. İnsanlar deyir, daha çox funksiya istəyir, kameradan daha çox megapiksel istəyir. Bəzən biz möhtəşəm, daha doğrusu yaxşı şəkil anını tuta bilirik və və bu kamera sayəsində sizin anında tutduğunuz şəkillər daha yaxşı yaddaşa saxlanılır. Yəni tam hansı anı daha yaxşıdırsa o yaddaşa saxlanılır. Süni intellekt vasitəsilə. Gördüyünüz kimi ən yaxşı işıq dərəcəsinə görə telefon özü bunu seçir və sizə süni intellektlə bunu deyə bilir və cihaz öyrənmə proqramı vasitəsilə, telefonda olan cihaz öyrənmə vasitəsilə sizin hansı sıxlıqda və ya hansı bəyəndiyiniz şəkillərini çəkdiyinizi də öyrənə bilir. Daha sonra ona uyğun olaraq sizə önərlər də verə bilir. HDR 10 plus, daha doğrusu HDR 10 hətta yuxarı ilə dəstəklənir Galaxy S10 Plus-ın ekranı və dünyada ilk cihazdır ki HDR 10 Plus-la video çəkə bilir, daha doğrusu 8K HDR 10 Plus-la. Bu cihazla çəkilən şəkillər bütün cihazlarda daha yaxşı görsənəcək. Çünki bu cihazın videolar, şəkillər daha doğrusu. Çünki bu cihaz frame, yəni kadr by kadr izləyərək, stabilizasiyanı izləyərək sizin videolarınızın daha yaxşı çəkilməsinə kömək edir. Action kameralar kimi daha çəkilişlər edə bilir və super slow motion ilə həmçinin siz bunu çəkiliş etdiyinizdə belə optik image stabilizasiyanı istifadə edə bilirsiniz. Və Adobe-un səhv etmirəmsə Premiere Samsung Galaxy S10 smartfonuna görə ayarlanıb xüsusən və bu dəstək, yəni Adobe-un bu dəstəyi həm Samsung DeX-də, həm də Samsung kompüterlərə də aiddir. Deyir, siz istədiyiniz anda HDR 10 Plus videoları Galaxy S10-unuzla çəkə bilər və istədiyiniz anda onu düzəldə bilərsiniz bu proqram vasitəsilə. Və bunlar YouTube kanallarından, YouTube-da canlı yayın edənlərdən bir neçəsidir.
Brazil and aha, YouTuber'dı. Samsung for years now. Yeah, all around the world in Brazil, in Barcelona, in Seoul. Bir Samsung dünyadan hər tərəfində istifadə olunur, San Francisco'da və Barcelona'da və s. Həmçinin bu canlı yayını da buradan, bu ölkələrdən milyonlarla adam izləyə bilir. Və biz deyir telefonlarımızla YouTube-a videonu çəkdikdən sonra editləyirik. Yəni düzəldirik, videonu düzəldirik. Və Adobe Premiere-lə kompüterdə düzəldirdik. İndi isə artıq Samsung-a xüsusən olaraq Adobe Premiere xüsusən Samsung üçün optimizasiya edilib, yəni yaradılıb. Yəni, çox asanlıqla öz telefonunuzdan videolarınızı editləyə bilərsiniz və ya titles-lar, subtitles, yazılar əlavə eləyə bilərsiniz, alt yazı əlavə eləyə bilərsiniz. Hətta color correction tools-u da var ki, bununla da videolarınıza rəng qata bilərsiniz. Bu möhtəşəm AMOLED ekranında rəngləri editləyə, düzəldə bilərsiniz. Artıq videonu burada da editlədi və videonu share eləyir, paylaşır. Hətta bu danışıq anında belə videonu editləmək bu qədər tez, yəni mümkündür və çox rahatdır. Və biz Galaxy S10-a və Adobe Premiere Rush-a çox təşəkkürlərimizi bildiririk. Onlar da təşəkkür etdi. Sizə Galaxy S10 çox yaxşı videolar çəkməyə də kömək edəcək, danışıqdan bildiyiniz kimi. Hətta ön kamerada belə 10 megapiksel wide angle kamera, geniş açı kamera, 8 megapiksel isə normal kamera idi. Yəni öndə də wide angle kamera var, yəni geniş açı, geniş bucaq kamerası var, o arxada olan 120 dərəcəli kameradan. Yəni, daha böyük. Deyir, biz bilirik ki, insanlar ön kamerayla öz videolarını, şəkillərini çəkməyi çox sevirlər və buna görə də biz ön kameraları təkmilləşdirərək yüksək keyfiyyətdə sizlərə bunu təqdim edirik. Hər gün həyatımızda istifadə edirik bu ön kameraları. Lakin bunu istifadə etmək bu qədər asan olmamışdı. Aha. Yeni bir. Sən səhv etmirəmsə Instagramla bir bloqerdir. Deyir, mən Instagramı öz dostlarımla danışmaq üçün istifadə edirəm, şəkil çəkmək üçün, dizayn üçün. Və Galaxy S10-da Instagram istifadə etmək üçün that,
biz şəkillərimizlə və videolarımızla Instagramda insanlarla əlaqə yarada bilirik, dostlarımızla və bu cihazla deyir, bu şəkili çəkə bilərsiniz və öz Instagramınızda paylaşmazdan əvvəl Samsung-a xüsusi olaraq Instagramda buna stikerlər əlavə edə bilərsiniz və ya rəng tonları əlavə edə bilərsiniz, dəyişə bilərsiniz. Instagram and selfies aren't as much fun alone, so DJ, do you mind coming up? Can I get him? Yes. Aha. I appreciate you being a sport. DJ ilə şəkil çəkdirir. Selfie. Gülümsə və kəmə. Və taglar əlavə eləyəcək hazırda buna, bu selfie-yə. Instagramda paylaşmaq. Yəni ki, dostlar, telefonda birbaşa kameradan Instagrama paylaşma var. Yəni Instagramın seçənəkləri həmçinin telefonun öz daxilində də var. Yəni editləmə seçənəkləri telefonun öz daxilində də var. Gəldiyin üçün təşəkkür edirik, qatıldığın üçün bizə. Epic selfie dedik uşaqlar və Galaxy S10 sizə ən yaxşı Instagram deneyimi verir. Deyir, zəif işıqlandırmada belə telefon kameralarında problem olmur və HDR belə bu zəif işıqlandırmada daha yaxşı işləyir. Deyir, biz yenidən düzəltdik Galaxy'nin S10-un kameralarını sizin ciblərinizdə istifadə etməyiniz üçün, yəni cibin üstündədir. Bu telefonda deyir premium güc var və yəni texniki parametrləri var. Aha. Və səhnəyə dəvət edildi. Bu gün yeni nəsil mobil texnologiyadan danışırıq və hamısı da eyni şeydir, kateqoriyasında, yəni yeni cihazdır bu cihazlar. Əsas da performansa önəm vermişik, yəni bu cihazlarda, bu ilki düzəltmələrdə. Yəqin bu, hər halda texniki parametrlərlə məşğul olan hissənin müdürüdür ki, bu haqda danışır. Yəni, çünki telefonun prosesoru və s. RAM tutumu, yaddaş tutumu bunlar. Aha. Deyir, bunların bu oyunlara və ya 4K-da, 8K-da video çəkməyinizə bunlar ən əsası bunları yerinə yetirən telefonun beyni olan prosesorudur. Və deyir, biz bugün Galaxy S10 Plus-la sizə 1 TB yaddaş, 12 GB RAM-lı cihazı təqdim edirik. Deyir, bu yaddaş artıq notebook yaddaşlarına bərabərdir. Həmçinin 1.5 TB yaddaş. Hətta 1 TB deyil, 1.5 TB yaddaş.
Aha, GPU ilə CPU, yəni qrafika prosesoru ilə telefon prosesorunu 29% və 37% daha da yüksəltmişik bu cihazda. Oyunlarda məsəl üçün misal gətirmək istəyir. Unity təzə kod performansı əlavə etdi öz sisteminə və ən çox minlərlə populyar oyunlar, dünyada olan minlərlə oyunlar Unity-nin istehsalı altında yaranıb və bu Samsung'da da olduğundan Unity ilə düzələn proqramları anında Samsung Galaxy S10 tanıyaraq ona uyğun olaraq daha yaxşı işlətməyi bacarır. Və deyir, icazə verin, yeni bir, daha sonraki bir güc haqqında danışım. Bu 4000 mAh-lik bateriyadır və S10 Plus-dan 29% daha yüksəkdir. Siz bu cihazdan siz cihazınızı daha çox istifadə edə bilirsiniz digər cihazlara görə 4000 mAh batareya ilə. Həmçinin tək batareya deyil, sistemin optimizasiyası da daha da yaxşı araşdırıldı One UI ilə və buna görə hətta Note 9-dan belə batareya tutumunda, yəni batareya enerji istifadəsində bu cihaz daha yaxşı nəticə verir. Aha, next generation charging, yeni nəsil şarj olma və hər halda bu telefondan telefona şarj olma. Nə tanıdaca hazırda. S10-un S10-un daxilində wireless charging texnologiyası yerləşdirilib və siz həmçinin reverse charging də edə bilərsiniz, yəni geriyə də şarj edə bilərsiniz cihazlarınızı. Yəni bir telefonu digər telefonun üzərinə qoymaqla o telefondan bu telefona enerji əlavə edə bilərsiniz. Həmçinin fast wireless charging, dostlar, daha sürətli wireless chargingdir. Və yeni çıxmış, yəni yeni bu il hazırda tanıdılmış olan bu charge cihazı 36% digərindən daha tez şarj edir. Wi-Fi experience-ı bu cihazda digərlərinə görə daha da təkmilləşdirildi və öyrənmə texnologiyası ilə, cihaz öyrənmə texnologiyası ilə siz ən çox hansı Wi-Fi-lardan istifadə edirsinizsə və ya bir Wi-Fi-dan bir Wi-Fi-ya dəyişiklik edildiyi də anında dəyişiklik edə bilir. Və ağıllı Wi-Fi adı verdilər. Həmçinin Wi-Fi qoruması da daxil olundu. S10 dünyada ilk cihazdır ki, Wi-Fi 6 sertifikatı ilə tanıdılır bu gün. Wi-Fi 6 yeni nəsil bir Wi-Fi-dir ki, 20% daha sürətlidir normal Wi-Fi-ya görə. Digərlərinə görə 4 dəfə daha sürətlidir və çox müxtəlifdir. Böyük müxtəliflikləri var, fərqləri var. Hər zaman barmaq iziniz, yəni ultrasonik barmaq izi, istər barmaq izi oxuyucunuz olsun, yəni istər kameralar olsun, istər cihazın batareyası olsun, bu yeni nəsil bir cihazdır və bu cihazların tam olaraq artıq ekrandan da görmüş olduğunuz kimi məlumatları verilib. S10 Plus, dostlar, yəni ən yüksək, yəni bu cihazların içərisində ən yüksəkdir. S10Y isə light modeldir.
Bu üç cihazın üçü də bilirik ki, siz üçün daha da mükəmməl olacaq. Yəni üç ədəd model var deyir qarşında. Aha, S10E-ni deyir, üçündən daha çox sevdim deyir. Deyir, həm kompaktdır, yəni həm yığcamdır, həm balacadır, tam əlimin ölçüsünə uyğundur. S10'un özü isə tam orta olaraq, normal olaraq balanslaşdırılıb və yaxşı performans verir. Lakin bu S10 Plus digərlərinə nisbətən daha çox perfect, daha çox yaxşıdır və mükəmməldir və ekranı digərlərindən böyük olduğuna görə video və oyun oyunlarda daha çox həzz ala bilərsiniz bu cihazdan. Və rənglərə baxdıqda isə mükəmməl rənglərə yəni dizayn etdik bu telefonu. Telefonlar daha doğrusu. Solda S9'um var, sağda isə S10'um var. İkisi də deyir, yaxşı cihazdır, lakin S10'un ekranı S9'a görə daha çox böyük ekrandır, lakin eyni case həcmindədir, lakin ekranlar daha böyükdür. Hazırda dostlar canlıda texniki problem var. Yəni bu bizlə əlaqəli deyil. Ola bilər Samsung'un özünə əlaqəli olsun. Və ekrandan barmaq izi oxuyucunun sürətinə bir nəzər yetirin. Həqiqətən mükəmməldir. Deyir, arxada olan ikili kamera ilə və öndə olan kamera ilə bütün situasiyalarda daha yaxşıdır. Yəni, yaxşı bir cihazdır və S10'un qutusunu çəkir hazırda. Həmçinin zoom edir, iki dəfə yaxınlaşdırır, lakin heç bir keyfiyyətçisi olmur. Ultra-wide-ə çevirəndə isə, yəni geniş bucaq altında çəkilsə çevrildikdə isə heç bir keyfiyyətçisi olmadan daha yaxşı çəkir. Hazırda da gördüyünüz kimi çox yaxından çəkisə belə uzaqdan görsənirmiş kimi çəkilir şəkil. Və qiymətlərinə baxdıqda deyir, ümumən dünyada olan digər cihazların qiymətlərinə baxdıqda digərlərinə nisbətən daha ucuzdur. Aha. Hazırda deyəsən ön sifarişlər aktiv olunub. Öncədən sifariş verə bilərsiniz bu cihazı. Siz bu yəni ki, almaqla gözəl və qorumalı bir cihaza sahib olacaqsınız. Aha. S10 haqqında səhv etmirəmsə danışıb bitirdilər. İndi isə digər yeniliklərdən yəqin ki, bəhs edəcəklər. Qiymətlərini də dostlar ekrandan gördünüz. Mən hər nə qədər tam da fikir verməsəm də S10 mükəmməl bir cihazdır və çox güclüdür digər cihazlarla və qalaksilərlə qoşulmada. Və bizim telefon Galaxy smartfonlarının ekosistemi var özünə görə. Yəni bizim şirkətin istehsal etmiş olduğu digər cihazlarla siz evinizi telefonunuzdan idarə edə bilərsiniz və ya televizorunuzu söndürüb yandıra bilərsiniz və s. bunlar və sizə Galaxy Buds-ı təqdim edirik və bu da çox güman ki, çoxunun gözlədiyi bir şeydir, hər halda qulaqcıqdandır. Samsung'un yeni kulaklığı.
Və digərinə görə məncə dostlar bu daha yaxşı olar. Galaxy Buds sizin səs keyfiyyətini sizin eşitdiyiniz səviyyəyə qədər yüksəldir və adaptasiya olmaqda daha yaxşıdır bu qulaqlıqlar. Həmçinin mikrofonları belə mikrofonları belə daha düzgün işləyir və səs təmiz və yüksək gəlir. Və bu ən hazır ki hələlik ən yaxşı komfortlu AirBuds-dır, yəni sizin qulağınız üçün. 6 saat musiqi dinləyə bilərsiniz, 5 saat isə zənglə danışa bilərsiniz, yəni bir şarjda, yəni bir şarj etməklə və bunların daxilində Bixby süni intellektli asistan var. Deyir, sadə bir səs komandında siz cihazınıza nə etmək istədiyini Bixby-yə deyə bilərsiniz və Bixby anında bunu sizin üçün edə bilər. Yəni və bu gün Bixby-yə yeni 3 ədəd yeni dil gəldi. Alman, İspaniya və İtalyan dili. Türk dili isə hələ gəlməyib. Bu çox pisdir. Və Galaxy AirBuds alındığında öz case ilə gəlir, hansı ki o şarj ola bilər, yəni wireless şarj ola bilər və həmçinin siz bunu öz Galaxy S10-unuzla şarj edə bilərsiniz. Galaxy AirBuds, hazır ki Galaxy AirBuds daha da ağıllıdır və daha da yaxşıdır digər AirBuds-lardan, indiyə qədərkilərdən. Galaxy S10-la Galaxy AirBuds daha yaxşı birləşə bilir. Yəni S10-la daha yaxşı keyfiyyət təqdim edə bilir. Və hazırda Galaxy Watch Active ilə Galaxy Fit-i təqdim edirlər 2019-cu il üçün olanını, yəni bu ilin təqdimatında və təbii ki, bu idman üçün və əsasən yəni idman üçün nəzərdə tutulub, fitness üçün nəzərdə tutulub. Məncə kvadratdansa dairə daha qəşəy görsənir. Dairəvi olması. Galaxy On Active həm nazikdir, həm də yüngüldür. Və alüminiumdan olmasına baxmayaraq çox yüngüldür və qolunuzda taxıldığında, yəni komfortlu hiss etdirir və ağırlığını hiss etmirsiniz. Həmçinin suyun altında 50 metr suyun altında istifadə etmək mümkündür.
Bu da o deməkdir ki, məsəl üçün, üzgüsülüklə məşğul olanlar varsa, bunlar üçün daha yaxşıdır. Və Tizen əməliyyat sistemi smartwatch deneyimi üçün daha smartwatchlar üçün daha yaxşı deneyim verir. Əgər fitnesslə məşğulsunuzsa, siz ürəyinizin döyüntüsünü ölçməsini ekrana qoya bilərsiniz və ya addımınızın ölçülməsini ekrana əlavə edə bilərsiniz. Galaxy S-Watch daha çox, S-Watch Active daha çox yəni dözümlüdür və suyun altında daha yaxşı istifadə oluna bilir. Və sizin öz sağlamlığınız haqqında sizə tam olaraq məlumatları bu saat çatdıra bilir. Yəni, bir şarjda isə, harada, bir dəqiqə, onu eşidə bilmədim. Neçə gün istifadə oluna bilər. Bu xüsusi sensorlar sayəsində bu hər iki cihaz sizin etdiyiniz 6 ədəd idmanı anlaya bilir və onları ölçə bilir. Gecə yuxunuzu belə ölçüb sizə bildirə bilir, hətta nə qədər yuxu yatdığınızı, neçədə oyandığınızı və əlavə olaraq neçə saatda yatmalı olduğunuzu onda sizə qeyd edir. Galaxy S-Watch və X-Watch Active sizin idmanınızı və yuxunuzu izləyəcək və sizə önərilərdə bildirəcək. Josh, mənə bunu göstər, kömək et göstərməkdə və yenidən Josh'u görürük. Az öncə S10-u göstərmişdi. Sizin Galaxy cihazlarınız çox asanlıqla bir-birinə qoşula bilir. Və birlikdə bunu izləyək. Və cihaza açdığın anda telefona, yəni ya da planşetə və s. fərq etməz, qoşula bilir. Aha, avtomatik olaraq birləşdi tabletinizlə. Video izlədiyi də əgər qutusundan götürsünüzsə AirPods-ları videonu saxlayır və taxdığınızda yenidən start edir. Zəng gəldiyi də belə hər iki cihazla birləşdirilə bilər bu. Yəni AirPods və digər cihazınıza zəng gəldiyində hətta bu cihaza belə ötürüb davam edə bilərsiniz bu cihazdan. Məncə bu çox yaxşı bir fikirdir. Bəyəndim bu fikri. 3 ədəd yəni cihaz, yəni daha doğrusu 2 ədəd cihaza bağlana bilir. Josh'un S10-undan mən öz saatımı şarj edəcəm hazırda və hətta saatlarımıza belə wireless charge funksiyası əlavə etdik. Hava ilə yəni şarj olmaq funksiyası. Hazırda bir Galaxy AirPods-ım charging olunur, yəni şarj yığır və indisə saatı yerləşdirdilər və saatda şarj olur cihazdan. Təbii ki, cihazın öz bateriyasından şarj olduğuna görə cihazın enerjisi də azalacaq, amma 4000 mAh bateriya varsa məncə bu çox da problem deyil. Və
və bir funksiyanı aktiv etməklə cihazınızda enerji yığmanı aktiv edə bilirsiniz. Ha, həmçinin dostlar orada bir şey qeyd etdi ki, əgər sizin cihazınızdan istəmədiyiniz birisi şarj etmək istəyərsə, ona icazə verməsəz eləyə bilməz. Bu mənim favorit özəlliklərim arasında, yəni biridir, özəlliklərdən biridir. Sevdiyim özəlliklərdən biridir. Və qiymətləri də açıqlanır. Galaxy Fit $99, Galaxy Watch Active 199, digər isə $299. Və bu tarixlərdə aktiv olacaq artıq, yəni satışa çıxarılacaq. Deyir, Samsung-un ekosistemi hər zaman yüksək olmuşdu və daha güclü olmuşdur. Yenidən səhnəyə çağırıldı. Bu gün çox funksiyalar tanıtdıq və texnologiyanın əsasını təşkil edir özəlliklər, funksiyalar. Yeni nəsil mobil qoşulma və artıq 5G texnologiyasını təqdim etdi. İlk nəsil qoşulmalar, yəni internet bağlantılar bu cür idi. İkinci nəsil isə artıq tekstlər yaza bilirdiniz, göndərə bilərdiniz və 3G-yə keçdikdə, üçüncü nəsilə keçdikdə artıq internetdə gəzinə bilirdiniz, yəni gəzə bilirdiniz və ya YouTube-dan videolar izləyə bilərdiniz. Dördüncü nəsildə isə daha sürətli, yüksək keyfiyyətli musiqiləri, videoları paylaşa və yükləyə bilərdiniz, dinləyə bilərdiniz. Lakin artıq 5-ci nəsildən yeni bir ilk yaradıldı. 4G-yə görə 2 dəfə daha sürətlidir 5G. Soon network congestion will be a thing of the past. 5G will change everything. It'll enable us to connect and communicate in entirely 5G hər şeyi dəyişdirəcək və hər kəsin daha sürətli qoşulmasında kömək edəcək. And it's true, it won't happen overnight. It'll be step by step. Yəni bu düzdür, deyir, hər şeyi çox tez etmək mümkün deyil və biz buna addım-addım etməyə çalışırıq. Yəni biz əlbəttə cihazlar yaradırıq ki, qoşulmalarda, yəni heç bir problem baş verməsin, daha rahat qoşulma yaşaya biləsiniz. Galaxy S10-un 5G variantı təqdim olunur. Təbii ki, bu cihaz digərlərinə nisbətən limitli olaraq satışa çıxarılacaq məncə və limitli olacaq. Çox da qiyməti də həmçinin yüksək olacaq.
Son cihazları deyir, digərlərinə nisbətən daha güclü texnologiya ilə hazırlandığına görə internetdə də, yəni internetdə istifadə etməsində də daha yaxşı olacaq və həmçinin bunlardan əlavə olaraq 5G-ni indi deyir, düşünün, 5G daha sürətli olacaq digərlərinə görə. Və təbii ki, 5G-dən dostlar danışsaq, yəni Azərbaycanda 5G-nin istifadəsi 2025-ci ildə bəlkə mümkün ola bilər, çünki biz hələ 4.5G-yə hələ tam olaraq keçməmişik. Məncə bu da problemlərdən biridir. Və təbii ki, 5G istifadə olunduğunda bizim mobil datamızda daha çox istifadə olunacaq. Galaxy S10 5G cihazında daha güclü bateriyadan istifadə olunub. S10 Plus-dan fərqli olaraq S10 Plus 5G-nin 4 ədəd kamerası var arxasında və bunlardan bunun da yerinə yetirdiyi arxa fonu bulanıqlaşdırma, blur effekti əlavə etmə, bokeh effekti əlavə etmə və təbii ki, daha doğrusu xüsusi reallıq var bunda, IR experience var. Yəni siz cihazın kamerasında mümkün olmayan şeyləri öz otağınızda və ya kameranı açdığınızda görə bilirsiniz. Yəni 5G Galaxy-də bu mövcuddur. Barmaqlarınızdadır bütün dünyaya 5G bağlantısı ilə bağlanma bu cihaz vasitəsi ilə. Və DJ Ko-u yenidən səhnəyə dəvət edirik. Yəni bilirsiniz, bu Samsung-un prezidentidir, qurucusu, prezidenti. Samsung bu zamana qədər 5G texnologiyasının hazırlanması anındaydı, yəni 5G texnologiyasını daha necə yaxşı təkmilləşdirə bilərik, onu düşünürdük. Və bu servislər aktiv ediblər, yəni servis yaradıblar və bu dünyanın ilk 5G servisidir, deyir. 5G deyir, texnologiyada artıq çox önəmlidir, təbii ki, önəmlidir, lakin 5G dəstəklənən ölkələr üçün. Və bu cihaz, yəni bu mobil operatorlarda yalnız dəstək var. Verizon, AT&T və s. bu cür Amerikada olan Sprint və s. bunlarda dəstək var bu cihazda 5G-yə. Siz Galaxy S10 Plus 5G-ni seçməklə mobil operatorlarla, yəni bir yerdə işləyiblər bunu düzəltmək üçün və Sprint-in CEO prezidentidir Michael Combs. Deyir, sadəcə təsəvvür eləyin ki, 5G smartfonu ilə hər şeyi edə bilirsiniz, yəni internetdə olan hər şey daha tez və daha rahat istifadə edə bilirsiniz. Artıq Vodafone-un CEO-sudur, Nick Reed.
Bu ilin deyir çox gözəl cihazdır Galaxy S10 və super. Yeni dizaynda, yeni texnologiyada düzəldilmiş bir cihazdır və həmçinin 5G variantı da bunlara qatqıda, yəni qatqı əlavə edir, yəni qatılır bunlara. T-Mobile-ın CEO-su Timotheus Höttges adını da oxuya bilmədim. Amerikada ilk 5G servisi Verizon olub və Hans Westberg Verizon-ın CEO-su. Excited to see the range of products that have come out today. All of them going to fit nicely into our more than 115 million mobile subscribers here in the US. But to be honest, I'm a little bit more excited for the 5G phone. It's just amazing that finally we're standing here at the brink of bringing 5G to the market. And we're also proud though to announce that our customer, our Verizon customers, they're going to be the first to get the 5G phones in their hand. Because of the collaboration and the innovation we're doing together with Samsung, they're going to be the first getting into that. That's great. As DJ said, it's not the first time we're doing collaboration together. We've done that over years. And actually, the first 4G LTE Galaxy phone was first launched for the customer of Verizon. And as you heard, as recent as last fall, we launched together the first 5G service in the world, which was the 5G Home. The 5G Home is a totally new innovative way of bringing broadband to the home, not with fiber, but with 5G wireless. And that tells you a little bit about the collaboration, but it also tells you quite a lot about the experience about 5G, how transformative 5G will be. 4G is fantastic, and our network at Verizon is fantastic on 4G, but to be honest, it gives you speed and throughput. When you think about 5G, you're going to have so many other capabilities. We at Verizon, we call it currencies. And 5G has 8 currencies. Everything from enormous throughput. Və dostlar, hazırda Verizon-ın millions of devices being connected at the same time. Battery life. Hazırda dostlar Verizon-ın CEO-sudur və çıxış edir 5G haqqında danışır. Galaxy S10-un bu cihazla, yəni bu 5G texnologiyası ilə necə bir anda necə yaxşı işləyəcəyi haqqında məlumat verir və bu texnologiyanın nə qədər yüksək yəni vacib olduğunu da burada qeyd edir. So, we are excited on 5G and we're exciting to build this together with Samsung and bring it to the market. And I would say if you are not excited about it,
We at Verizon are super excited to bring this 5G phone to the market and Verizon'ın deyir, ən yaxşı 5G sürətli smartfonu da hazırda marketdə və bunda biz Samsung'a dəstək olduq və hər kəsə təşəkkür eləyərək səhnədən ayrılır. Və yenidən DJ Ko səhnəyə dəvət olundu. Mən deyir, düşünürəm ki, digər servislərlə də bir yerdə işləyə bilərik sonrakı zamanlarda. Sizin Galaxy cihazınızda bunlar mümkündür və hər şey mümkün olacaq. Və Galaxy alıcıları hər zaman dəstəkdir 24 və 7. Yəni satıcılar da doğrusu almaq istədiyiniz zaman müraciət edib cihazları ala bilərsiniz. Və biz yeni nəsilə daxil oluruq öz cihazlarımızla, öz telefonlarımızla və hər kəsə təşəkkür etdi. Yəqin ki, bu sondu və reklamlar təqdim olunur bizə. Həqiqətən bu reklamı mən görmüşdüm, çox bəyəndiyim bir reklamlardan biridir və mən elə gəlir ki, bu reklamda Samsung'un irəlidə nələr edəcəyi göstərilib. Aha, AR texnologiyası mükəmməldir məncə. Bu da çox maraqlı bir ideyadır, yəni mümkün olsa məncə yaxşı olar. Aha, dronlar. Əla, məncə bu, yəni burada göstərilənlərin bir çoxu artıq var. Gələcək yaratmağa başlayaq deyir və nəyi etmirsənsə onu et. Do what you can't. Və səhnəni tərk edirlər. Məncə dostlar, bu bugün tanıdılan S10 ailəsi məncə keçənçinə görə, yəni S9-a görə, S9 Plus-a görə daha yaxşıdır. Yəni bir-birindən daha çox fərqlənirlər, daha çox yeniliklər olunub. İstər dizayn, istər telefonun gücündə, prosesor, kameralar və cihazların daha da yəni ekosistemində, yəni cihazların bir-biri ilə daha yaxşı qoşula bilməsində, həmçinin internet xidmətlərində Samsung bu il daha yaxşı dəyişikliklər edib. Və onu da qeyd edeyim ki, dostlar, bəzi markalara görə, yəni adın deyə də bilərəm, problem deyək, yəni Apple-a görə belə deyək, daha çox özəlliyini qoruyub saxlayır telefon, istər telefonun
qulaqçıq girişidir, 3.5 mm-lik qulaqçıq girişidir. Bunu deyə bilərsiniz nəyə görə bunu saxlayır? Çünki bunu, məsələn, siz o girişi tək qulaqçıq üçün istifadə etməyə bilərsiniz. Və bu qədər dostlar. Canlı yayın qurtardı. Mən fikirləşirdim, hələ davam edər, yəni sonu. Bu qədər. Ümidvaram ki, canlı yayınımızı izlədiniz və bəyəndiniz. Sağ olun, gələn görüşlərdə.